Ağstafa rayonunun Ağstafa, Yenigün, Xətai, Qaçaq, Kərəmpoylu, Xılxına avtomobil yolunun yenidən qurulması yekunlaşıb. 4-cü texniki dərəcəyə uyğun olaraq qurulan yolun uzunluğu 9,3 km təşkil edir. Layihəyə uyğun olaraq yolun deformasiya uğrayan hissələri qazılaraq çıxarılıb. Karxana quruntu ilə əks dolğu işləri görülərək kipləşdirilib, 3 avtobus dayanacağı inşa edilib. Yol boyu nəqliyyat əlaqəsi xeyli rahatlaşıb. Vətəndaşların istər Bakı, Ələt, Qazax, Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yoluna, istərsə də Respublika əhəmiyyətli Ağstafa poylu Gürcüstan Respublikası ilə dövlət sərhədi avtomobil yoluna rahat çıxış əldə etməklə söz gedən ərazidə yük və sərnişin daşıması asanlaşıb. Yüksək keyfiyyətlə aparılan tikinti işləri 4000-dən artıq əhalinin gediş-gəlişini rahatlaşdırıb.